Yuxarıdan sel gəlib. Bu görsən bu aradan su gəlib tökülüb bura. Amma keçə bilərsən. Keçə bilərsən. Keçəcək. Yəni burdan su gəlib. Kesersen, prosed. Kesersen problem yok. Davay, davay, davay. Kesersen. Ayet sadelemez ne? Bu tarafı gözde gel. Əlo al bəri. Beş qalda. Əlo al, əlo al. Beş bu. Beş. Beş gəl, rahat keç. Bitirmiş daha diğer sözü kesmir. Nə var ki burada? Ayırın. Kesen sıfır kimi sürgüd buradan yukarıya gider piyada çıkar. Təzə kötü çəkib, bura belə. Bura belə. Dərin deyil. Thank you.
haradır? Bura haraydı? Bura talıq zonasıdır, dedik. Bu bunu rəsmiləşdirdiyimiz yer. Keçən səfər çıxmış. 2 ay var bura gəldiyimiz. Hə, 2 ay var. Keçən səfər gəlmiş, az olub da o çıxdığımız yer az oldu. İndi biraz da yuxarı çıxırıq ki, görək yuxarıda nə var. Yavaş yoldan çıxdım. Biz oraya çıxardık, ona baxarsın. Birləmə, faiz qalmışam. Ara çıxacağım, bu faiz gözəlir. Bir çıxardık ki, bizə yaylarına. Bəcə, ooo, gəlin. Dırmaş, dırmaş, gidəcə uçan. Get.